Bu gün isə artıq e, münaqişə arxada qalandan sonra e, bu e, bəyanatın icrasını e, şərh etmək istərdim. Deməli, 1-ci bətdə göstərilən məsələlər artıq e, təmin edilib. Noyabrın 10-ndan başlayaraq atəşkəs təmin edilibdir. Hərdən bir atəşkəsin pozulması halları olur Ermənistan tərəfindən. Biz isə layıqlı cavab veririk, ancaq Azərbaycan tərəfindən atəşkəsin pozulması halları olmamışdır. Və bütövlükdə atəşkəs təmin edilir. 2-ci bənddə göstərilir ki, Noyabrın 20-sində Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır. Bu təmin edildi. 3-cü bətdə göstərilir ki, Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960-cı ildə odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət südməramlı kontingenti yerləşdirilir. Bu təmin edildi. 4-cü bənddə göstərilir ki, bu bəyanatın müddəti 5 ildir və əgər müddətin bitməsinə 6 ay qalmış tərəflər buna etiraz eləməsələr, bu bəyanat və bu razılaşma uzadılır. Bu aydın məsələdir. Münaqişə tərəflərinin razılaşmalara əməl etməsinə nəzarətin səmərəliliyinin artırılması məqsədi ilə Atəşkəsə nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Bu bəyanat imzalananda bu bənd ə, o qədər də geniş açıqlanmamışdır. Ancaq biz bunu imzalayanda artıq razılaşmışdıq ki, bu mərkəz Türkiyə-Rusiya mərkəzi olacaqdır. Və ə, bu da artıq öz həylini tapıb. Sonra 6-cı bənddə göstərilir ki, Ermənistan Respublikası 15 Noyabr Kəlbəcər rayonunun və 1 dekabr tarixinə dəyər Laçın rayonu qaytarılır və bildiyiniz kimi Rusiya tərəfi bizə müraciət edərək bir qədər vaxt istəyib və Kəlbəcər rayonunun bizə qaytarılması 15 noyabrda yox 25 noyabrda artıq təmin edilib və deməli 6-cı bəndin bu hissəsi icra edilib Laçın rayonu Azərbaycana qaytarılıb Laçın dəhlizi Şuşa şəhərinə toxunmayacaq. 5 kilometr enliyində Rusiya sürmərlı kontingentinin nəzarəti altında qalır. Mən bu bəndi artıq şərh etmişdim. Bunun ilkin variantında 30 kilometr, ondan sonra eni 10 kilometr və bu Rusiya sürmərlı kontingentinin yox, Erməni ə silahlı qüvvələrin nəzarəti altında qalır. Onu da biz çıxartdıq bu bəyanatdan. Və göstərilir ki, tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlı Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da həmin marşrutun mühafizəsi üçün Rusya Sülhümeramlı kontingentinin gelecek yeri değişməsi nəzərdə tutulur. Mən ə, bu məsələni də şərh etmək istərdim. Burada nə göstərilir? İndi həm yaxşı bilir ki, Laçın dəhlizi Laçın şəhərinin içindən keçir. Və beləliklə Laçın şəhəri o dəhlizin ortasında qalır. Mən isə Rusiya prezidenti ilə ə, söhbətlər əsnasında deyirdim ki, Laçın şəhəri də bizə qayıtmalıdır. Ona görə biz təklif edirik ki, yeni bir ə, dəhliz inşa edilsin. Dağlı Qarabağı Ermənistanla birləşdirən yeni bir dəhlizin marşrutu işlənilsin və inşa edilsin. Və burada vaxta göstərilib 3 il ərzində, ancaq mən hesab edirəm ki, biz bunu daha tez bir müddətdə edə bilərik. Yeni dəhlizin parametrləri müəyyən olunandan sonra Laçın şəhəri də bizə qaytarılacaqdır. Bu xüsusi e, diqqətə layiq olan məsələdir. Çünki əgər bunu mən bu bəyanata saldırmasaydım, Laçın dəhlizi e, Laçın şəhrini həmişə əhatə edəcəkdir. 7-ci e, bənddə göstərilir ki, məcburi köçküllər və qaçqınlar Dağlı Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə ali komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. Bu da önəmli məsələdir. Azərbaycan vətəndaşları Dağlıq Qarabağın bütün yerlərinə qayıtmalıdırlar, harda ki onlar əvvəllər yaşayıblar və bu məsələyə artıq BMT nəzarət edəcək. Əlbəttə bunun vaxtı var. Bu deməli, növbəti təmaslar əsasında həll olunacaqdır. 8-ci bənddə göstərilir ki, hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin hətta belə cəsədləri mübadiləsi həyata keçirilir. Artıq bu proses davam edir. Həm cəsədlərin mübadiləsi, həm əsirlərin və girovların 9-cu bənddə göstərilir ki, Bölgədəki bütün iqtisadi nəqliyyat əlaqələri bərpa edilər. Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maneəsiz hərəkətinin təşkili məqsədi ilə Azərbaycan Respublikasının Qərb rayonları və Naxtəvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin orqanları həyata keçirir və tərəflərin razılığı əsasında Naxtivan Muxtar Respublikası ilə Azərbaycanın Qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcək. Bu 9-cu bənd sırf mənim təkidim nəticəsində salınmışdır. Çünki zönüllər müzakirə olunan deməli sülh planında belə açıq-aydın müddə yox idi. Yəni nəzərə alınırdı ki, bütün kommunikasiyalar açılacaqdır və Naxtəvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini birləşdirən deməli dəhliz haqqında söz getməzd. Hesab olunurdu ki, bu ümumi ifadə bunun ehtibardır. Burada isə konkret göstərildi ki Naxtəxivan müxtar respublikası ilə Azərbaycanın əsas hissəsi ə, arasında dəhliz yaradılır və bu dəhlizə Ermənistan yox, bu dəhlizin təhlükəsizliyini Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinin orqanları həyata keçirir. Yəni bu dəhliz tam təhlükəsiz olacaq. Eyni zamanda ikinci məsələ, bu ə, məsələni tam və gələcəyə hesablanmış çərçivədə həll etmək üçün əlavə də bənd salındı. Tərəflərin razılığı əsasında Naxtəvan Muxtar Respublikası ilə Azərbaycan Qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyasının inşası. Yəni bu nə deməkdir? O deməkdir ki, iki dəhliz olmalıdı. Əgər lazım olsa iki dəhliz olmalıdı. Və bu bizim tarixi nailiyyətimizdir. Biz Naxçıvanı bu həm mühasirədən çıxarırıq, eyni zamanda yeni bir nəqliyyat damarını açırıq və deyə bilərəm ki, burada bütün ölkələr burdan ancaq faydalanacaq. Azərbaycan öz ayrılmaz hissəsi olan Naxçıvanla birləşir. Azərbaycan Türkiyə ilə birləşir. Rusiya, Azərbaycan, Türkiyə İran və Ermənistan əgər istəsə, bu dəhlizə qoşulurlar bilər və beləliklə bölgədə beş tərəfli yeni əməkdaşlıq platforması yaradıla bilər. Artıq bu fikrimi mən həm Rusiya, həm Türkiyə prezidentlərinə çatdırmışam və həm Rəcəp Tayyib Ərdoğan, həm Vladimir Putin buna Ə, müsbət yanaşıblar. Bax budur bizim təklifimiz. Biz istəyirik ki, bölgədə uzunmüddətli sülh olsun və buna nail olmaq üçün gərək əməkdaşlıq da təhlükəsizlik tədbirləri ilə birlikdə inkişaf etsin. Biz əməkdaşlığa hazırıq. Bizim üçün bax bu 9-cu bənddə göstərilən ə, deməli məsələlərin arasında 1-ci nömrəli məsələ Azərbaycanı Naxtəvan Muxtar Respublikası ilə birləşdirmək və eyni zamanda Azərbaycanla Türkiyə arasında yeni bir nəqliyyat dəhlizi yaratmaq